Geçti zaman dalga gibi. Öyle bir dalga ki korkunç asabi. Dövlat sevgisinin en canlı heykeli Turan Cavid'in dözüm ve layakatine itibat edilir. 1982 yıl noyabrın 3'ü saat 15'te Kadim Nakhçıvan torpağında gayri-adi hadise baş verdi. Büyük Azerbaycan şairi Hüseyin Cavid 100 yaşının tamamında defn edilirdi. Cefakeş ustad ölümünden 41 yıl sonra vatan torpağına tapşırılırdı. Serpildi alov ruhuma, ruhuma süzgün bakışından, süzgün bakışından sarsıldı bütün merdiyim. Ey avsat-ı devran, olayım sendeki her cilveye kurban. Bilmem niye gittin, niye döndün, niye baktın, niye peygamber idim ümmetim olsa. Bir peygamber tek kadim, ulu görünen Cavid zamanca bize ne yakındı. Onun cavan muasirleri, bugünün kocaları, çağdaşlarımızdılar ve bu ganimet adamlar Cavid'i andıkça sanki dönüp yine genç olurlar. Cefer Remzi İsmailzade'nin ömrünün 21 yıl Sibir'de, sürgünlerde geçirdi. Ama 1905. yılda anadan olmuş. Bu değerli insanı vaktin kasırgaları, dövrün zilletleri tek vakti ruhdan salabilmeyip ve bugünlerde Cefer müellimle görüşmüşük ki öz müellim hakkında danıştım, Cavid'den danıştım bize. Cavid bizim gençliğe en çok tesir edilen şairdir. Ahmet Cevat ve başkalarının da tesiri var, ancak bunun tesiri hususidir. Ben 22. yılda Bakı'ya gelmişim. Ondan kabak da hele Merdekan'da olan da onun şehirlerinden ezber bile diyerdim demişim. Ben yok ya bütün gençler. Yetmez mi bu zillet? Yetmez mi nihayet? İlmimdeki nüksan ile cehlimdeki ürfan her an doğurur mende bir üsyan. Üsyan! Genç ömrüme ateşli dikenler gemirirken üsyan ederim varlığa birden. Üsyan mı? Üsyan! Üsyan mı? Üsyan ölü avdet ve tarikatlara üsyan. Üsyan mı? Üsyan! Üsyan mı? Üsyan uydurma hakikatlara üsyan. Azerbaycanımızın nadir adamı Kulan Memmetli ile her görüş şahsen benim için tarihle görüş demektir. Cavid ile tanıştığımız eğer bu tanıştıysa 1913'de onun ana eserini ilk defa saptancısı alıp okuyandan sonra. Ondan sonra Şeyda geldi, Maral geldi, Bahar Şebnemleri, Geçmiş Günler ve başkaları. Belediyle yavaş yavaş okuduksa Cavid'le daha yakından tanış olduk. Onun eserlerinin birinci defa İblisi biz Aşkabat'ta oynadık. Ben de orada Elkan'ın rolünü oynamışım. Ha? Sonra Maral'ı oynamışız. Sonra İblis, Maral, Şeyda, bunlar birinci defa Aşkabat'ta oynanıktır. Ondan sonra Taşkent'te 20. yılın ahırında Bakı'da İblis oynanır, sonra Şeyh Salih'e bile. Böyleyle ben 23. yılda Bakı'ya gelenden sonra Cavid'i artık
Mesbahat sayfalarında yok, şahsen özünü görmekle tanış oldum. Çok âli cenab, çok güzel bir insan, sakin. Bakırsan bu adamdan nur yağırdı. Ve biz onu ilçede görende hemşe salam verirdi hürmetle. Kabuğa çeşmezdi dünyasında. Gençlik sağdı, sevirdi sağdı. Üretten sevirdi. Bəs nəsirdi ki, dünənki gəncliyin pərəstiş yeri olan Cavid, indinin gəncliyinə də bunca doğmadı? Nədəndir ki, şeirinin tərzi də qoca olan Cavid, məhz həmişə gəncliyə bu qədər yaxındı? Geçen gece eylerken ahzar sen vermedin mi mey sen vermedin mi mene ebedi vesvesin karar insafa gel aman beni mahvetti intizar sabrım tükendi yok gami hicrana taqatim gel gel benim güzel meleğim nazlı afetim. Vaxtın sert aşırımlarını adlayıb hər gün xalqa qayıdır Cavid. Şeir olub qayıdır, nəğmə olub qayıdır, bir yenilməz heykəl olub qayıdır. Amma onun qayıtmadığı bir ünvan varsa, bu evdir. Çünki bu ocaqda o həmişə var, onun ruhu daim burada, balası Turana pənahdır. Və Cavidin bu evdəki əbədi varlığı sönməz cazibəsidir ki, qoymur Turanını tək qalmağa. Əziz simsarları yığır onun çevrəsinə, Cavid ocağına çox sadiq olan bu ləyaqətli insanları. Xalq rəssamı Tağı Tağıyev və Sevda xanım Pepinova. Həbibə xanım Məmmədxanlı, Niyar xanım Qasımova, Rəşid Fətəliyev. Cavid Əfəndi ilə mən laf uşaqlıqdan Cavid Əfəndi gözümün qabağında. Çünki bizim ailə ilə çox dost idi. Həm atam tərəflə, həm anam tərəflə, babam Həsən bəy Ağayev ilə, nənəm Xəcə xanım Ağayev ilə çox dost idilər. Atamın dayısı ilə Ömər Faiq Neymanzadə ilə ki, laf belə onlar Türkiyədən hələ dostlaşmışdılar. Ondan sonra oradan da atam onunla dostlaşmışdı. Təşkil, o bizim evin vaxt yaxın adamıydı. Özü ən hörmətli adamıydı. Hər bir işi mənim indi yadıma gələn 20-ci ildən sonra da babam yox idi. Ancaq nənəm hər bir işini onunla məsləhət edərdi. Ona görə Cavid Əfəndi bizə çox tez-tez gəlirdi. Dəstə ilə də gələn vaxtlar olurdu. Bax, Abdullah Şaib idi, Əhməd Cavad, sonra İdris Axundov, Axundzadə, sonra mənim babamın əmsi oğlu var idi, Əmir Ağazadə. Bunlar hamısı, başda da Cavid Əfəndi bizə tez-tez gələrdilər. Xalam Nəzakət xanımın bir böyük belə yaxşı tanışları, dostları var idi. Niyar xanım Rəhbəyli, Sabit Rəhman. Bax, bunlar tez-tez yığılardılar bizə. Bunlar çox iblisi oxuyardılar. Mən o vaxtı balaca idim. İblisin bu ümumiyyətlə şeir, qafiyə mənə çox xoş gələrdi. Amma doğrusu mahiyyətinə vara bilmirdim. Amma Siyavuş mənə yaxın idi da, uşaq idim. Siyavuşu mən tamam əzbər bilirdim. Hamısını əzbər bilirdim Siyavuşu. Hətta müharibə vaxtı, nənəm bütün kitablar evdə yandırılmışdı, amma Cavid Əfəndinin əsərləri yandırılmamışdı. 36-cı ilin sentyabr ayının 27-sində idi. Bizim evdə mənim ad günümü qeyd edirdilər. Cavid əmi ilə Üzeyir əminin arasında belə bir söhbət gedirdi. Söz gedirdi ki, Şeyx Fənanı opera şəklində Üzeyir bəy yazsın. Xahiş elədi Cavid əmidən ki, onun librettasını hazırlasın. Cavid əmi ilə
Rasim'i Üzeyir Bey'in arasında müəyyən qədər söhbət gedəndən sonra onlar razılaşdılar ki, mütləq bu opera doğrudan da səhnədə olmalıdır. Amma görürsünüz ki, 37-ci il öz rolunu ifa etdi. Bu, onların demək olar ki, axırıncı görüşləri idi. 37-ci ildə Cavid əmi, atam tutuldu, Müslim Madamayev bütün bu dəhşətlər onun xəstəliyini biraz da artırdı. O, iyul ayında onları tutur, bir ay tutulandan sonra vəfat elədi. Üzeyir bəyin də artıq opera yazmaq imkanı olmadı. 37-ci il olmasaydı, biz yenə bir böyük operanı qulasmış olacaq. Mən hələ da ilk dəfə məktəbə gedən vaxtlardır. Evdə işlərdim ki, atam deyərdi ki, bilmirəm ki, nədə şair var, o da seni çağırdı. Mənim atam çağırdı. Sonra məktəbə gedəndən sonra mən Mehdi Məmməd olmam, bir sinistə olduq. Çağırdım da çağırdı, çox böyük vurğum oldu Mehdi'nə. Gələrdim və o ayrı otaram vardı mənim. O artıq deyərdi, mən İblisim. İblis, imperializmi dövründə xalqların taliyinə, dünyanın vəziyyətinə həsr edilmiş bir əsərdir. O, birinci dünya müharibəsinin sonunda 1918-ci ildə yazılsa da, mahiyyətinə görə, ideya məzmununa görə demək olar ki, o təkcə o illərin hadisəsi deyil, sonrakı illərin hadisəsini də əhatə edir və bu gün də son dərəcə müasir görünür. Heylal yenə nifrə, hər kəs mənə aciz qul ikən, qətlərə tavrə. Mən siz də əmin ol, sizə rəhbərlik edən var. Qan püskürən, ateş savuran kimli krallar, şahlar, ruh haqanlar, o çılgın dərəbəylər, altın və qadın düşkünü divanı bəbəylər, min hilə quran türki siyasilər, o hər an məsər çıxaran yol ayıran xadim ədiyan, onlar! Evet, onlar sizi çeynetmeye kafi. Kafi sizi kahretmeye, mahvetmeye kafi. Ben terk ederim sizleri her an. Ne melazım. Hiç sen gelerek, hiçliğe olmaz dayım ağzım. İblis nedir? Cümle hayaletlere bayi. Ya herkese hain olan insan nedir? İblis! 37. yılda Köroğlu oynandığı zaman tiyatrodan teşkil edildiğimiz seyyar redaksiyon tarafından Köroğlu'ya verilmiş kıymetlerdi. Duvar gazetesi sattık ve ben Cavid'e müracaat edeyim ondan əsər haqqında fikir yazmasını xaric elədim. Sonra bu materialı biz gətirib yol gəlsində bütün səhifə verdik, başda Cavidin yazıb. Bu, Cavidin həyatında sonuncu yazısıdır ki, ondan sonra artıq Cavidin əsərləri yazısı mətbuatda görünməz. Mənəviyyatımızın məhşər gecəsində Sovet NKVD-sinin fəlakət bayquşları bu mənzilə qara qədəmlərini bastılar. Cavid, mehriban ailəsi ilə burada 19 il dadlı günlər yaşamışdı. Azər burada yaranmışdı, Xəyyam burada doğulmuşdu, Peyğəmbər burada vücuda gəlmişdi. Çılgın bəşər, iblis ilə həmrəy.
gözlerinden süzülen incilerin kalacak izler kalbimde deri. Elveda! Ağlama yavrum, güzelim! ...1937. Il. Bu tarih... ...Cavid Ocağının... ...en ağır, en matemli... ...tarihlerinin birisiydi. Gece... ...Təhlükəsizlik İdarəsinin... ...baş leytinantı Pavlov... ...ve iki nəfərli birlikte... ...yazıcı Hüseyin Cavidin evini... ...axtarışa gelmişti. Bu səhərə qədər çəkdi. Həbs olunandan sonra artıq intizarlı günlər, ağır günlər başladı. Düz 2 il Cavid Xalq Daxili İşlər Komissarlığının zirzəmisində Bayıl, Keçilə həbsxanalarında oldu. Sürgünə getməzdən əvvəl Keçilə həbsxanasında bizə görüş verdilər. 39-cu il iyulun 2-sində biz ailəvi, anam, kardeşim, mən görüşe gittik. Elbette 2 ildir biz birbirimizi görmemiştik. Bu çok ağır, çok kederli, necə demek mümkündürsə, arzu olunmayan ve eyni zamanda arzu çoktan gözlənilen bir görüşüydü. Rengi solmuştu, o 2 il müddətində o da değişmişti. Biz de yaşlaşmıştık, xüsusilə mən, kardeşim, 2 yaşda büyümüştük. Gözünü demiyorlar ki, qətiyyə bizdən çəkmirdi. Sanki yeni adamlarla görüşən kimi baxırdı. Rəngi saralmışdı, şübhəsiz ki, havasızlıqdan. Əsəbləşəndə dudaqları səyriyirdi. Çox qəribədir ki, biz qarmiyada ki, oturmuşduq. Anam sol tərəfində idi, mən sağ tərəfində oturmuşdum. Hər kimisi o qolları ilə qucaqlamışdı belə. Qardaşım ayaq üstə idi. Hamımız çox gərgin vəziyyətdə idik. Başqa görüşə gələnlərin... Demiyorlar ki, üzerinde nəzarətçi yox idi. Bizim skamyanın arxasında bir necə deyirlər gözçü vardı və bu onu çox əsəbləşdirirdi. Biz sadəcə olaraq o gətirmiş şeyləri ona açıqda verirdi ki, ana pul götürmüşdü və o pulu ona biz çox çətinliklə bir an o şəxs yüzünü kənara döndərəndə o pulu tez ona verdik. Hətta ona dedi ki, onsuz da görəndə biləndə əlindən alacaqlar, bunu haqq siz mənə verdiniz belə. O bizim son görüşümüz oldu. Bir xoşbəxt evin yanar çırağı söndü. Bir isti yuva paralandı. ...24 bahar yaşadı Ertuğrul. Və o 24 bahara sığmayacaq qədər dəyərli... ...unudulmaz işler gördü. Ne acı, ne niskillidir bu el sözü. Gec açıldı, tez soldu, olmayaydı bari gül. Ertuğrul'un ömrü, öz fırçasından çıkmış bu çiçeğin ömrü icen de olmadı. Mertebe hayatında biz olurduk. Birinci mertebede beden terbiyesi zalı vardı. O zalda da piyanolar vardı. Ertuğrul bize pazar günleri gelirdi ki, hususen o... Piyanolarla məşgul etsin, öz əsərlərini çalsın. O da yadındadır. Biz bir yerdə gedib o zalı açırdıq və o saatlarla orada məşgul edirdik. Nə təzadlıdır bu dünya. Ertuğrulun da, Turanın da, Mişkinaz xanımın da səadəti, baş ucalığıydı Cavid soyadı. Və bütün zillətlərinin də səbəbi daşıdıqları Cavid soyadı oldu. Bəxtli xanım, mən özümü çox bəxtli bir insan hesab edirəm ki, bugün sizlə
Ömer Faik Neymanzade'nin kızıyla yüzbeyüz oturmuşam. Çok geç olsa sizinle tanış olmuşam. Cavid Efendi hemşe bize tez gelip gelirdi. Atamla uzun uzadı söhbətleri edirdi. Elbette biz uşağıdı o vaxtı. Onun o kadar söhbətlerine biz kulak asmırdık. Ancak tesadüfen bir defa ben işittim ki, benim babam dedi Cavid Efendi'ye ki, sen niye yazmırsan? O dedi ki, sifarişle olan şeyleri ben hiçbirini yazabilmərəm. Mən gerek yüreğimden gelen söhbətler yazılsın. 1936 ilde ben demek ki büyük bacım Kamilənin toyu olanda, o toyda Səməd Furqundu, Abdullah Şaiqdi, Hüseyin Cavitdi. Onları axırıncı dəfə Cavid Efendini mən 36-cı ildə bizim evimizdə görmüşəm. O tamadalıq eləyirdi. Tamadalıq eləyirdi. Bəxtli xanım, o Sabirin məşhur bir şeiri ki var, Ömər Faiq Efendi'ye yazdığı şehir. Mənimle gelir o şehir Ömər Faiq Efendi'nin de, Cavid Efendi'nin de talihine ve o dövrün birçok böyle kurban yetmiş ziyalılarının talihine çok dəqiq aynasıdır. Sizin evet. Dilinizden eşitmek istiyordum o şehri. Fayda vermez dedim, ettiğin Efkan sene. Halına yandıkların eylemez ehsan sene. Mesken olur akıbet, gülşey zindan sene. Gülşey zindan sene, işte mekan oldu mu? Şimdi sana mən deyən mətləbə yan oldu mu? Doğrudan da Gülşey zindan ilə onun axırıncı evi oldu. Gülşey zindan. Çox boyalı rəsimlər çəkən, incə musiqilər bəstələyən Ertuğrul, anası Mişkinaz, bacısı Turanla bu quşbaz həyətindəki 9 kvadrat metrlik komada yaşamağa məhkum kəsilmişdi. Və bu sönük, fərəhsiz həyatın içində elə könül açan bir şey vardısa, göyərçinlər idi. Gömgöy, sonsuz səmada ürəyi istəyən kimi azad, asudə uça bilməkdən zövq alan bəyaz göyərçinlər, məsud göyərçinlər. Hər istedadın bu xoşbəxtliyə dərin, ən dərin ehtiyacı var. Ertuğrul ilə Bakıda orta məktəbin son siniflərində bir yerdə oxumuş və dostluğumuz onun ömrünün axırına qədər davam etmişdi. Bir dəfə sinifdə dərs keçərkən Sonralar Universitetin professoru işləmiş Əyyəl Qarabağlı Ertuğrul'a sual verdi ki, Cavid nə vaxt, nə tərih deyir? Ertuğrul cavab verdi ki, Cavid adətən gecə yarısı yazır və sonra bir qədər istirahat edəndən, yatandan sonra sübh tezdən durub yazdıqlarını nəzərdən keçirib yoxlayırdı. Cavidin həyat yoldaşı Müşkünəz xanımla xüsusən Ertuğrul'a rəhmətə gedəndən sonra nisbətən tez-tez görüşürdüm. Ertuğrul'un Naxçıvanda vəfat etdiyin xəbərin tutandan sonra mərhum yazıcı və tənqidçi Cavad Məmmədovla bir yerdə Sovet küçəsinin həmişə də planı adlanan bax bu yerində, bu həyətdə sizin yerinə gəlib başsağlıq verməyə gəldi. Kiçik bir otaq, o qədər kiçik ki, cəmisi bir xırda stol və yanında iki stul vardır. Cəlal və mən əyləşdik, Müşkünaz xanım ayaq üstə durdu. Cəlal danışdı, mən heç bir söz deyə bilmədim. Böyük Cavidin ağıllı oğlu Ertuğrul artıq yox edir. İstəkli dostunu can yangısı ilə anan Profesör Ətaullah Qasımovun 30-cu illərdən gələn səsini eşidirəm bu dəftərdən. Sənin gedişin, Ertuğrul, şah. Bu bir oyun idi. Onda Ertuğrul ən çıxılmaz anda da bir yol tapa bilirdi. Taleh şahmatının söylədiyi şah qarşısında mat qaldı. Mat. Təhsilini yarımçıq kəsib, əskər apardılar onu. Dünya od içindeydi, müharibə gedirdi. Hər gün qara kağızlar neçə qapını döyürdü. Ancaq Ertuğrul gülləyə hədəf olmadı.
Onu 37. yıl tufanının zerbe dalgası apardı. Yüreğinde dert şırımları açan verem apardı. Ah neden söndü saadet güneşi? İlk baharında ne layık bu ölüm? Doğrudan mı olmayaydı barı gül? Axı bir gül ömrü qədər sürəksiz, qısadan qısa həyatı içində Ertuğrul, ürəyinin ən bakirə, ən nəcib yaşantılarını çilədiyi, eşidimli, sevimli bəstələr yaratmağa da macal tapdı. Qırıq, baxtına yazıq. Və yenə də, rəvamı ki, olmayaydı barı gül. Namansız bu tabiat. Elli altıncı yılıydı. Cavid Efendi'ye beraat verilmişti. Mənə Niyar xanım dəxil dəyəli zəng edib bunu xəbər eləyəndə, mən onun da azərinə şöldüşdəyirdim. Durdum, getdim muzeyə, Turan